Embavud moda dünyasını takdim eder. Yarışmağına baxıram. Heç qiymət və yaxud keyfiyyət. Əsasən yarışmaq. Görkəmi nə gəlir? Fiqurası yaxşı olsun. Fərqi yox qiymətdə. Neçə istəyir olsun. İnsanların yayda ən vazkeçilməz aksesuarlarından biri günəş eynəkləridir. Bəs görəsən, bu il nə cür eynəklər dərdi olacaq? Havaların isinməsi ilə bağlı olaraq eynəklər artıq aktuallığa başlayıb. Belə ki, 2011-ci ilin dəbində əsasən geniş çərçivəli olan eynəklər dərdi olacaqdır. Belə ki, bu il xanımlarımız əsasən aksesuarlı, daşlı, qaşlı eynəklərə üstünlük verə bilərlər. Çünki 2011-ci ilin əsas dəblərindən biri də məhz aksesuarlı, daşlı, qaşlı eynəklər olacaqdır. Həmçinin bu il pişik gözlü eynəklər dərdi olacaq. 60-cı illərin tərzi də var, Marilyn Monroe tərzi də var, eynəklərdə biraz belə uzun sov eynəklər var. Sonra klasik, yəni həmişə olduğu kimi qara eynəklər var. Yəni çox balaca deyil eynəklərin şüşələri, biraz orta həcmdə var və biraz böyük də var. Daha keçən il daha çox böyük eynəklər dəbdə idi. Kişilər klasik eynəklərdən vaz keçməyəcək. Xalq arasında polis, pilot modeli deyə tanınan eynəklər kişilərin seçimlər arasında olacaq. Kişilər üçün də dediyim tərzdə, yəni klasik eynəklər var. 60-cı illərin tərzi var, 70-ci illərin tərzi var bu eynəkləri. Bunu əyanı göstərmək daha rahat olardı. Amma ki, avantgard tərzində də eynəklər var. Biraz amma həmişə olduğu kimi, yəni artıq bu neçə ildir var ki, yəni moda dilində buna politeskiya açıq deyirlər. Yəni ki, o tərz eynəklər çox populyardır kişilər üçün. Yəni bunlar da müxtəlif şüşəli. Tünd, açıq, xamelyon, qara və yaxud da rəngli ola bilər. Bəs görəsən, eynək alarkən nələrə diqqət yetirilməlidir? İnsanlar eynəyin qiymətinə yoxsa keyfiyyətinə üstünlük verirlər? Eynəyin marka olmasının sağlamlıq baxımından nə önəmi var? Bu il aksesuarlı, qaşlı eynəklərə daha çox üstünlük veriləcəkdir. Eləcə də bu il pişik gözlü eynəklər üstünlük təşkil edəcək. Eynəklər dəblə yanaşı həmçinin sağlamlığın atributudur. Belə ki, qəhvəyi şüşəsi olan eynəklər əsasən gözdəki yorğunluğu aradan qaldırır. Həmçinin qəhvəyi rəngli şüşəsi olan eynəklər çəp gözlər üçün daha çox əlverişlidir. Yaşıl rəngli eynəklər isə gözləri sakitləşdirir və görməyə xüsusi kömək edir. Belə ki, qırmızı və sarı rəngli eynəklər göz daxili təzyiq əmələ gətirir, sinirlərə mənfi təsir edir. Öz eynəyinizi necə almışsınız? Ucuz. Çəkək. Yox. Yaraşmağı əsası. Əsas yaraşmağı? Yaraşsa alırıq da. Keyfiyyət heç önəmli deyil. Yox. Polaroid xüsusiyyətinə malik günəş şüalarını qıran, gözü qamaşdırmayan, xüsusilə avtomobil idarə edərkən gözləri rahatlatan eynəklər daha məsləhətlidir. Markası nə olursa olsun, onların ən azından bu xüsusiyyətləri daşıması vacibdir. 2011-ci ildə kişilər əsasən klasik eynəklərin üstünlük verəcəklər. Belə ki, bu il polis və pilot adı kimi tanınan eynəklər aktivlik təşkil edəcəkdir. Eyni zamanda xanımlarımız əsasən 4 bucaqlı eynəklərə üstünlük versinlər. Çünki bu il Lady Gaga tipli bu eynəklər dəbdə olacaq. Qaşlı, daşlı, belə xoşlayıram qiymək. Geniş olsun, daşlı qaşaz olsun. Qaşlı olsun, qəşən bərbəzək olsun. Moda dünyasında bu dəfəki mövzumuz isə hər bir gənc qızın rüyalarını bəzəyən gəlinliklərdir. Gəlinlik qiymək, bəyazlar içində yeni bir həyata başlamaq bütün qızların arzusudur. Bunun üçün toy öncəsi bütün qızları seçmək məsələsində böyük bir təlaş bürüyər. 2011-ci ildə yenə də bir-birindən fərqli, müxtəlif gəlinlik tonları dəbdə olacaqdır. Belə ki, bu ilin əsas favorit rəngləri, ayvarı, yəni fil sümüyü rəngləri dəbdə olacaqdır. Eyni zamanda Swarovski daşlarından hazırlanmış, atlasdan, tüldən hazırlanmış paltarlar daha da üstünlük təşkil eləyəcəkdir. Ayvarı rəng, yəni fil sümüyü rəngli paltarlardan istifadə etsələr, daha dəbli görünərlər. Keçən ilkinə nisbətən daha da dəyişilib. Deməli, biçim qaydaları dəyişilib, daha klasik formada, daha biraz bədənə yatımlı gəlinliklər dəbdədir. Gəlinliklərin rəngində də daha ağla kombinə edilmiş rənglər var. Məsələn, ağla yasəmən var, ağla, məsələn,
narıncı var, ağlam çəhrayı var. Bunlar adətən qız toyuları üçün nəzərdə tutulur. Elə buna görə də ilin toyu kimi tanınan İngiliz kraliyyət ailəsinə gəlin gedən Kate Middleton uzun zamandır modelyerlər arasında müzakirə mövzusu olmuşdu. İngiltərənin yəni kraliçasının geyimini gördünüzsə, nə qədər sadə biçimli, nə qədər yəni orada da çox gözəl əl işləri işlənmişdi, amma qabarıq yox, çox sadə. Yəni qollu da var, dekolte də var, amma yenə də deyirəm çox açıq saçıq gəlinliklər, çox da popüler deyil. Yəni biraz qapalılıq var. Bəs görəsən, son illərin ən dəbdə olan gəlinlikləri hansılardır? Qızlar gəlinlik seçərkən nəyə diqqət etməlidir? Bu il dünya modelyerləri də artıq çox sadə paltarlara üstünlük verirlər. Belə ki, gördüyünüz bu paltar şampan rəngindədir və heç bir aksesuardan, heç bir qaşdan istifadə edilməyibdir. Və bu il əsasən fatalarda uzun fatalar, əsasən ispan stilli fatalar dəbdə olacaqdır. Eyni zamanda Swarovski daşlarından hazırlanmış taclar xüsusilik təşkil edəcəkdir. Fatalar bu il uzun, ümumiyyətlə son illər fatalar uzun fatalar dəbdə hesab olunur. Yəni onlar paltarın ətəyi ilə bir ölçüdə olan paltarlardır. Və taclar isə həm abiyum geniş, həm də kiçik taclardan istifadə etmək olar. Bədən quruluşu dörd bucaqlı olan xanımlar əsasən beli büzməli paltarlara üstünlük versinlər. Çünki həmin paltarlar xanımların belini daha dinci göstərəcəkdir. Bədən quruluşu kök olan xanımlar isə düz paltarlardan nə qədər qaçlar o qədər yaxşıdır. Boy balacı olan xanımlar isə güpürlü, geniş ətəkli paltarlardan qaçmaları məsləhət görünür. Çünki həmin xanımlar həmin paltarları geyindiyi təqdirdə boyları daha da balacı görünəcək. Mütləq gəlinlik seçəndə bədən quruluşuna fikir vermək lazımdır. Yəni çox incə belli bir xanımdırsa, nərmənazik xanımdırsa, bu yəni çox qabarıq gəlini geyinə bilər. Ancaq məsələn gəlin yəni biraz dolu bədənli xanımdırsa, çox böyük ətəkli gəlinliklər qətiyyən geyinmək olmaz və qısa boylu xanımlarda çox yəni böyük enli gəlinliklər geyinməməlidir. Çünki bu boyu daha da balaca görsədir. Embavud moda dünyasını təqdim etdi. Dizaynda dünya trendlərini və sərgiləri yaxından izləyən Embavud bütün yenilikləri və müasir tendensiyaları istehsal etdiyi mebelə tətbiq edir. Mebildə də bir izləmək istəyirsinizsə, Embavuda gəlin. Embavud müasirlikdir.